Hazırda ölkə üzrə 4400-dən çox müəllim 150 manat maaş alır. Onların maaşının aşağı olması dərs saatlarının azlığı, yəni ay ərzində 6 saatdan çox olmaması ilə əlaqədardır. Müəllimlərin sertifikasiyasının keçirilməsi həmin müəllimlərin maaşlarının artmasına şərait yaradacaq. Ümumilikdə isə ölkədə bugün 129 min nəfər pedaqoji heyət var. Bundan əlavə idarə etmə heyətində olanlardan da 11 mindən çoxu dərs deyir. Müəllimlərin işə qəbulu mərkəzləşmiş qaydada olmayıb. Yəni, mərkəzləşmiş müəllimlərin işə qəbulu təxminən 2012-ci ildən başlayan bir prosesdir. Və bu mənada əvvəlki dövrdə bunun mərkəzləşmiş olmaması və mənə görə nəzarət imkanlarının zəif olması yerlərdə hansı məktəbdə nə qədər müəllim işləyir sualının cavabını tapmağı mümkün etmirdi. Yəni, nəzarət eləmək aşağı yuxarı belə deyədim, qeyri-mümkün idi və yaxud çətin idi. Emin Əmrullayevin sözlərinə görə hətta bəzi ibtidai sinif müəllimləri sadə orfoqrafik qaydalardan belə xəbərsizdirlər. Belə müəllimlərin isə işə götürülməsi ümumilikdə təhsil sisteminin keyfiyyətinin aşağı düşməsinə səbəb olur. Sertifikasiya isə belə halların qarşısının alınmasında mühüm rol oynayacaq. Təhsil isə kiçik yaşlardan başladığı üçün bağçalarla bağlı da islahatlar davam etdirilir. Bugünə də artıq 80-dən çox bağça müdiri işdən azad edilib. Bu ilki tədris mövsümü ilə bağlı prioritet isə azad olunmuş ərazilərdə tədrisin təşkilidir. Bugün qaldı işğaldan azad olmuş bölgələrlə bağlı, orayla bağlı bizim xüsusi yanaşmamız var. Artıq Zəngilanda bu il bizim bir deməli məktəbimiz, ağalı məktəbimizdə bilirsiniz ki, müəllimlərin işə qəbul prosesinə başlamışıq. Təbii ki, orada müvafiq, belə deyək, keyfiyyət göstəricisinə cavab verən, yəni bizim üçün keyfiyyət yenə vacibdir, amma həmin bölgədən, həmin kənddə olan müəllimləri oraya qaytarmaq daha böyük prioritetimizdir. Bununla bağlı ayrıca bir proqramımız var, hesablamalarımız var və s. Verilən məlumata görə payız aylarında pandemiya ilə əlaqədar məktəblərin bağlanıb-bağlanmayacağına gəlincə isə hələlik belə bir qərar yoxdur. Əgər Nazirlər Kabineti yanında operativ qərargahdan qapanmalarla bağlı qərar verilərsə, o zaman distant təhsillə keçid müzakirə oluna bilər. Dərslərə isə sentyabrın 15-də başlanılacaq. Rövşən İlyasov, Elşad Heydərov, Fəzail Kamalov, ASTV Xəbər.